Ya Rabbi alamin, və salat və salam alay Rasulullah Muhammad və alih və ashabi cəmein. Məscidlərar hükümlər, məscid İslam məbədlərinə, ibadat evlərinə verilən xüsusi bir isimdir. Lüğətdə səcdə ediləcək yer deməkdir. Çoxulluğu məsacid deyilir. Məscidlərin böyüğünə cami deyilir. Bunun çoxunu isə cavamidir. Məscidlər yüce Allah'a ibadət üçün tikilmişdir. Bundan dolayı hər məscidin böyük bir şərəf və fəziləti vardır. Məscidlər özlərinin də özlərinə görə şərəf və fəzilətləri vardır. Bu şərəfi göstərmək üçün hər məsciddə Beytullah, Allah'ın evi deyilmişdir. Onun üçün məscidlərə hörmət edilir. Məscidlərdə heç kimsə istədiyi kimi hərəkət edə bilməz. Bir məscid qiyamətə qədər məscid dökmündədir. Məscidlərə sayğısızlıq etmək, taşkınlıqda olmaq, yəni məscidin içində dəcərlik etmək belə deyək. Yüce Allahın haqqına saldırmaqdır. Bunun sorumluğu çox böyükdür. Bir məscidin içi və arası məscid olduğu kimi, səmaya qədər olan bütün üst tərəfi də məsciddir. Onun üçün məscidlərin içərlərində edilməsi məkruh və ya baş yasaq şeylər bunların çöründə də məkruddur. Məscidləri fin ay məscid deyilən çevrəsi, məscidlərə bitşik olub aralanda yol olmayan yerlərdə namaz hususunda məscid hüqumündədir. Bu baxımdan oralardan imamı uymaq səhihdir. Yəni məsciddə imam budur namaz qıldırsa, məscidə yəni, o başda namaz qılmaq Şəhidlər İmamul Məqsəiddir. Məsələ gələsə, üstündə pis iyəyələr, paltarı pis olan, pəncərə açıq qoyulan, orada oturduqda qılarsa məsruf deyil. İmamul Yəcəmat çox olar məsəl. Çox olar, nə olayaram, gələ hükmündədir, o hükmündədir. Fəqət digər xüsusatlarda məsruf hükmündə deyil, de deyillərdi. Aralarda <coughs> keçib getmək və oralar dəstəmaz almaq kimi caizdir. Bayram və cənazə maskahları da Yalnızlama xususunda məhcə hükümlərdir. Bir kimsənin öz evində özünü özü özünü məscid edildiyi kimi yeri asla məhcə hükmünə qazana bilməz. Yəni kiminsə evində məscid tikibsə, özün üçün ramaz otaq tikibsə, o məhcə hükmündə deyil. Məscidlərən ən fəzillətlisi Məscidül Haramdır. Yəni Kəbədir. Kəbə ilə ətrafındakı sahəsidir. Yəni Kəbənin özü və ətrafsə bütün sahəsi ən fəzilətli məsciddir. Ondan sonra Məscidü-Əqsa. Ondan aqsa sonra Məscidü'n-Əqsa lidir. Məscidü'n-Əqsa də Peyğəmbərimiz Əli (s.ə.v.)-nin bastırıldığı ərazidir. Sonra Beytül-Məqdisdir, Məscidü'l-Əqsa-dır, sonra Cübə məsciddir. Bundan sonra ən köhnə məscidlər, daha sonra ən böyük olan məscidlər gəlir. Malikilərə görə Məscidlərən ən fəzilətli əvvəl Məscid-i Nəbəvi-dir. Sonra Məscid-i Haramdır. Sonra Məscid-i Əksadır. Bunlardan sonra bütün məscidlər bərabərdir. Ancaq insanın evlə yaxın olan məsciddə namaz qılması qonşuluq haqqını gözdətmə baxımından daha fəzilətlidir. Yəni məscidlərin ən böyüyü Məscid-i Haram, ikinci Məscid-i Nəbəvi, üçüncü Məscid-i Əksa, dördüncü Kuba məscididir. Allah Rəsubə Məscidi hardadır ki? O da Ərəbistandadır. Peyğəmbər sövsə ilk dəfə Cümə namazı qıldırdığı yerdir, Kəbə məscididir. Çox gözəl məsciddir, al məsciddir. Məqəbəyə yaxındır. Məndə də belə içində deyirmiyəm. Bir an aldı. Əbiki, ha burdan Oğuza gedə biləydikdə, Oğuza gedə bilməzdik. Allah da nə təsir. Ha elə oldu. Ova çox gözəl məsciddir. Bir kimsənin Özbehallebə qəbiləsi məscidlərində namaz qılınması digə məscidlər namaz qılmasından daha fəzildir. Digə məsciddə cemaət istə daha çox, istə daha az olsun. Yalnız bir məscidin imamı daha salih və halim olarsa, orada namaz qılmaq daha fəzildir. Bu mövzuda Məccid Haramə məscidi nəbi də özlərinə xas bir özəllik və üstünlüyü vardır. Bunlar bunlarda qılınan namazların səbəbləri qat-qat ziyadədir. Yəni, məsciddə nam haramda namaz qılmaq bizim məsciddə namaz qılmaqdan 1000 dəfə səhvdir. 1000 dəfə. Bir məscid insanlara dar gələcək olsa, yanındakı yer sahibində qi ə, qiyməti ilə arsa satını alır məscidə qatılar. Arsa sahibi razı olmasa belə bu işlər edilir. Çünki buna bütün insanlar ehtiyacı vardır. Böyle bir məscid və ya cami sonradan binaların durumundan anlayan yetkili kimsələrin görüşlərinə görə çox gəlmişsə, içində cümə və bayram namazları qılınması kimi ən böyük idarəçilik təkrərcin alınması lazımdır. Bir kimsə yüce Allahın rızası üçün ya e, kirmiş olduğu məscidin idarəsinə tamirlə, döşəmə və aydınlatmasıla əhil isə güzel müezzinliğine ve imamlığına başkalarından daha çok sahiptir. Yani kimsə məsciddə bir iş görüb sə, onun məsciddə imamlıq etməsi, yəni sən olmayanda o imamlıq etməsi, vəzifəni yetirməsi, məscidə hansı bir iş daşıması, o bir insanla daha tez ona ölə bilməsən ki, o məscid daha çox can yandırar. Çalışırlar. Bəli. Özündən sonra da əvvadi və aşirati digər insanlardan evladır. Bunlar məzəninə və imanına əhəl kişilər isə dilə dilədiklərini uyğun kimsələ məzən və iman təyin edə bilərlər. Ancaq edilən bu təyin işində vakıf ilə məhəllə halkı arasında bir ayrılıq olarsa baxılır və bu vakıf bizdə yoxdur ona görə. Bir məktəbin divarlarını və kubbəslı bir taqımda quş və yıldızlarla süsləmək bir beis yoxdur. Fəqət Sadə bir halda olması daha yaxşıdır. Bətkici sadə şəkildə olması daha yaxşıdır. Bəzədilməsində bir saqınca yoxdur. Yəni bir problem yoxdur. Qulaq deyil. Çünki namaz qılarkən diqqətin çəkməsi üçün ağdır. Məscidlərin lampaları ən çox gecənin 1/3-ə qədər yanla bilər. Bundan fazla yanla bilməz. Çünki vakfun malına təcavüz olunmuş olur. Yəni bu məscidin lampası işığı vakıf malı ilə işləyir. Yəni bütün işıqlardan söhbət gedir. Bəli, bəli. Bu məscidin bütün lampaları, sənin mənim, onun, bunun bütün insanları pul daxilində bir saat niyyətiniz bu olsa ki, bir dənə işıq yansın, məscid olduğu görülsün, məşəyə yoldan keçən var namaz məsələsi. Çöl qlas, çöl aytdı, çöl başqa şeydir. Hə, məscid. Məscidin içində söhbət gedir. Yəni məscidin içində bütün el şey, məscidin içində ki və çölü. Məscid razı bütün ki vakfuna qidarı olur. Məsələn bura otun biçilməyi Buranın işığını, buranın qazı, demə suyu, hər bir şey vergilərdən gələn pul hesablanır? Yox, vakf nədir? Vak biz müsəlmanların bir məclisə qoyduğu puldur. Xərc etdiyimiz puldur, başa düşdünüz? Topuldan çıdırmaq lazım. Yəni bu məscidin işığını mən öz cibimdən vermirəm. Başa düşdünüzmü? Və ya ki o başqa məscidin imam cibindən vermir. Cəmaatdan verir. Ona görə də cəmaatın malına qarmaq lazım, qorunmaq lazım. Vakf malı deyib açıq qoymaq lazım yoxdur. Vaqf malı deyib şeyi açıq qoymaq lazım deyil. Oran ışığını, suyunu, başa düşdünüz? Qazını. Qazını. Mən gələndə bu da bulaq var indi şarhaşar axır. Onu sonra bağladım. Mən. Nəyə lazımdır? Hı. Nə olsun, ehtiyacımız yoxdur amma israf da axı. Vaqf malıdır. Ona başqa da ehtiyacı var. E, demək, məscid içində uyuq qazıla bilməz. Köhnələrdən bəzi varsa oldu kimi buraxılır dəstəmaz üçün hazırlanmış bir yer yoxsa məscid üçün dəstəmaz alınmaz. Davamlı iman və mərzim olan bir məsciddə namaz qılındıqdan sonra təkrar cemaat halında əzan və iqamət lovaz qılması məcburdur. Fəqət təkrar əzan və iqamət edilməksin məscidin mihrabından başqa bir tərəfdə bəzi kimsələrin təkrar cemaatla namaz qılmaları səhih olan görüşə görə məkrur deyildir. Yəni məscid davamlı olub 5 vaxt namaz qıldırsa, ilki namazı biz gəlib qıldıq cəmaatda. Ondan sonra bir cəmaatda gəldi. Onlar artıq mihrabda namaz qıl bilməzdil. Qıraxtda da yəni, yəni. Ümumiyyətlə məscidin içində cəmaat namazı ilə başqa namaz qılmaq bəhkurd görülür. Amma kimsiz yolçudsa, kimsizə gəlirsə, vaxtı yetişə biləcək ola bilər dey. Amma cəmaat gözləsə ki, bu cəmaatı qutarsın, biz gir qula olmaz. O səhihdir. Uf, deməli get, dəyib çıx. Bir məsciddə əzan oxunduqdan sonra içində olan kimsə o məscidi bırakıb başqa bir məscidə getməsi, başqa bir məsciddə görəvliy deyilsə məcrurdur. Namaz qılanın önündə keçmək günahdır. Fəqət məsciddə iləri saflarda yer varkən, arxa saflarda namaz qılanın önündə keçmək və ilərlətmək caizdir. Çünki bu kimsə özünə hörmət haqqını qaybetmiş Məsələn, əl saxta yer var da, Allah kübur, get orada. Qıl. Arxada qılırsa qapında, orada qılırsa, onun qabanı götürmək də caizdir olar. O sütrə qoymayıbsan. Keçə bilərsən. O günah hətta o yerə. O gün haqqını qaybetmişdi, ona aiddir. Amma mümkün de qabağa gəlməli hər dəfə.